Salam, hörmətli tamaşaçılar. Sağlıq olsun verilişinin növbəti buraxılışı da efirdədir. Bugün qonaq mən deyil, bizim gözəl həkimimiz, gözəl cərrahımız, endokrinoloq cərrahımız, tibb üzrə fəlsəfə doktoru Sadiq doktor Bəbirovdur. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bugünkü mövzumuz da endokrin cərrahiyyəsi. Endokrin cərrahiyyəsində yaddan çıxan, müəyyən dərəcədə nəzərdən qaçan xəstəliklərdir ki, hansı ki, Sadiq doktor onu sizlə bölüşmək istəyir. Çox sağ olun dəvətinizə və çox sağ olun maraqlı mövzu seçiminə görə. Həqiqətən endokrin cərrahiyyə, düzdür, cərrah endokrinoloq deyilə bir bölüm yoxdur. Biz hamımız tibb universitetini qutaranda ümumi cərrah ixtisası üzrə qutarıq. Şriftimiz də odur. Sadəcə işimiz sırf endokrin orqanlarda olan cərrahiyyə olduğu üçün bu üzrə daha çox ixtisaslaşmışıq. Yəni bu patologiyaları biz digər cərrahlara nisbətən daha çox, daha operativ, daha fəsadsız, daha keyfiyyətli və daha uzun vadi nəzarətlə edirik. Endokrin vəzlər belə bir vəzlərdir ki, onlar orqanizmdə qorunur. Bütün endokrin vəzlər qorunur. İstər sümüklə, istər zərələrlə, istər yerləşməzlə. Ya sümük içərisində, ya əzələ içərisində, ya orqanlar içərisində qorunur deyənə, onların adətən şişləri bilinmir. Və ağrı da çox nadir halda verdiyinə görə, bir orqan ağrıyar ki, adam bir həkimə gedər. Doğrudur. Bunun özünü büruzə verməyə yalnız orada yaranan hormonal disbalansla müşahidə olunur ki, hormonal disbalansı da heç olmasa endokrinoloq olmalıdır ki, bilsin. Əlamətlərin özünü bilir. Əlamətlərin özünü. Yəni, nə terapevt, düzdür, savadlı terapevtlərimiz olarsa, savadlı cərrahlarımız olsa, daha 100%-li problemi bilməsə, ən azından istiqamətləndirir ki, sən get bir endokrinoloq yanına. Endokrinoloq yanına gələndə artıq terapevt endokrinoloq bilir ki, bu xəstədə endokrin pozğunluq var. Və həmin pozğunluğu yaradan səbəb cərrahi faktordursa, təbii ki, onu cərrahi yönləndirir. Cərrah deyəndə də biz endokrin cərrahları nəzərdə tutulur. Çünki bu bizim ixtisasımızdır. Birbaşa. Bəli, endokrinoloq deyəndə hamı şəkər həkimi. Bəli, mən onu demək istəyirəm. Bu məqamı da biraz araşdırmaq. Bu həqiqətən məsələn endokrinoloq deyəndə deyir ki, şəkər həkimi. Yəni nəzərə alın ki, düzdür. Zob həkimi. Zob həkimi. Bu zobdur, şəkərdir, endokrinologiyanın daha çox rast gəlinən patologiyalardır. Lakin nəzərə alsaq hipofiz, qalxanvari, ətraf vəz, sümük balansı, böyrək üstü və süd vəzləri, yumurtalıqlar, xayalar görün nə qədər. Yəni endokrin cərrahiyyə odur ki, bütün endokrin vəzlərdə olan cərrahi patologiyalarından məşğul olan bir cərrah, cərrahi bir qədər, bir ekip, bir kollektiv. Ona görə də bu sahələ məhz ixtisaslı həkim kollektivin məşğul olmağı daha məqsəd uyğundur. Çünki qaranlıq məqamlar gözdən qaçmır, xəstə ən doğru yönləndirilir. İstər terapevtik, istər cərrahi müalicə düzgün seçilir. Bəs indi bir sual meydana gəlir. Bu endokrin cərrahi, ümumiyyətlə endokrin orqanlar bilirik ki, vəz olaraq vəzli bir orqanlardır. Yəni bunlara tikiş qoyulması, bunların hər hansı bir əməliyyat aparılarkən çox diqqətli olunması. Yəni yəqin ki, cərrahi endokrinologiya ona görə lazımdır ki, xüsusi ixtisaslaşmış əməliyyat yöntəmləri var ki, hansı ki, digər cərrahiyyədən fərqli olur. Əlbəttə. Məsələn, cərrahiyyə deyə tutalım ki, öd daşıdır. Öd kisəsi daşlarla doludur. İstər açıq, istər laparoskopik girdin, öd kisəsini kəstin, götürdün. Bəli, tikiş də qoydun və ya tikiş də qoydun və s. Yəni ödün funksiyası var, düzdür. Öd qaraciyərin o biri axarlarla gedir, yəni az da olsa təmin eləyir. Amma endokrin vəzlər belədir ki, endokrin vəzlər bir orqan olmaqlarından savayı orqanizmin yaşamağı üçün, orqanizmin maddələr maddəsini tənzimləmək üçün xüsusi hormonlar ifraz edir. Hormonlar sintez edir və bu hormonlar qana keçir, hədəf orqanlara çatır, orada bir çox mürəkkəb biokimyəvi proseslər gedir. Siz təsəvvürün, hər hansı bir orqan yoxdur. Orqan yoxdursa nə etmək lazımdır? Bu orqanın hormonların tənzimləmək lazımdır orqanizmə. Yaxşı, heç nə demirəm, sadəcə bir qalxanvari vəzin hormonlarını götürəm. Normalda qalxanvari vəzin hormonları gecə vaxtı sintez olunur. Nə qədər sintez olunur? Bunu beyin müəyyən edir.
tutalım ki bu adam loridil deyirəm də 10 mg məsəl üçün hormon sintezi bu gün istehsal eləyib, xərcləyib. Signal gəlir hipofizdən ki, qalxanvari vəz 10 vahid hormon sintezi eləsin. Sabah 5 ola bilər, o birisi gün 3 ola bilər. Yəni, yəni zamana uyğun olaraq dəyişir. Bədən özü özünə vacib olanı tənzimləyir. Tənzim. İndi təsəvvür edin, xəstə gedib cərrahın yanına, qalxanvari vəz tam götürülüb. Tam götürülübsə, artıq hipofizdən nə qədər də signal gəlsə, o hormonu sintez eləyən orqan yoxdur. Bu vaxt nə edirik? Xəstəyə dərman preparatı. Əlavə onun bu dərman nə qədər verilməlidir? Bax, əsas məqam budur. Xəstə var eyni çəkili adam, xəstə var 50 mg qəbul edir, xəstə var 200 mg qəbul edir. Bu adamın fəsillə əlaqədar dəyişir dərmana tələbat, qida ilə əlaqədar dəyişir. Ömür boyu içməlidir də bu. Əlbəttə, yanaşı xəstəliklərlə əlaqədar olaraq dəyişir. Mədə bağırsaqda cərrahi əməliyyat keçəcək sorulma prosesi ilə əlaqədar olaraq dəyişir. Fəsillə əlaqədar olaraq dəyişir. Az işləyib çox işləməklə əlaqədar olaraq dəyişir. Xəstənin az və artıq çəki olmağı ilə dəyişir. Baxın, təsəvvür edin ki, bütün bunda artıq həkim mütləq bu işə girməlidir. Dərniyyət varmalıdır. Bəli, dərmanın dozasını müəyyən eləməlidir. Doğru. Çünki azlıq da problem yaradacaq, çoxluq da problem yaradacaq. Və bunun üçün də xəstə mütəmadi olaraq həkimin nəzarətinə gəlməlidir. Amma biz nə edirik? Əməliyyat edirik. Əməliyyat elədim, çıxdım, getdim. Xəstələr gəlir, əziyyət çəkirlər. Doktor, bir dəfəmlik kəs bunu canım qutarsın. Daha bilmir ki, kəsəndən sonra daha ağır problem. Daha da problem. Bəli. Yəni siz müəyyən o orqanın müəyyən hissəsini saxlaya da bilirsiniz ki, bu müəyyən işlərdə tənzimləmə yolu. Əlbəttə, ümumiyyətlə artıq son baxış belədir ki, bütün endokrin vəzlərdə maksimum orqan saxlayıcı əməliyyatlara getmək lazımdır. İstənilən böyrək üstü vəz olsun, tutalım, sağlam toxuma var, saxlamalısan. Çünki hormon sintez edir və təzyiqi tənzimləyir. Olmasa nə olar? Problem yox. Əgər bir orqanda problem varsa, o biri qalırsa, hə, o öhdəsinə götürür. Və yaxud qalxanvari vəz bir payını götürürsən, o biri pay öhdəsinə görür. Qalxanvari ətraf vəz elə, yumurtalıqlar elə və s. ilaxır. Bütün endokrin vəzlər. Amma götürmürsə, dərmanın dozasını artıq sırf ixtisaslı həkim müəyyən etmək. Yəni, öz başına içmək də düzgün deyil. Bəzən olur, mən bilirəm də, bu müəyyən dərmanlar aptekdən öz başına da alıb içirlər. Bəli. Doktor, daha da bir dərinə girək. Bu, bilirsiniz, bayaq bir söz işlətdiniz ki, endokrin orqanlar müəyyən sümüklər orqanları tərəfindən qorunur. Bunlardan biri də hipofiz vəzdir. Yadımızdan çıxan hipofiz vəz. Bilirik ki, bir neçə payı var və müxtəlif orqanlar, hətta cinsi hormonları belə tənzimləyən bir deməli, mexanizmə malik olan bir deməli, vəzdir. Bunun ümumiyyətlə yaddan çıxan xəstəlikləri, bundan nəzərdə qaçan problemləri hansılardır? Baxın, hipofiz bütün endokrin vəzlərin dirijorudur. Qalxanvari vəzə orqanizmin dirijoru deyilir. Hipofizə bütün endokrin vəzlərin dirijoru deyilir. Yəni o beyin, kəllə beyində yerləşmiş, ətrafı sümüklərlə qorunan, noxud boyda belə deyək, loridil bir, vəz bir vəzdir. Baxmayaraq ki, noxud boyda vəzdir, ön, orta, arxa paydan ibarətdir. Hər bir payında müvafiq mərkəzlər var ki, həmin o endokrin vəzləri idarə edir. İdarə edir, bəli. Siz təsəvvür edin ki, hipofizin hansısa bir payında bir törəmə olarsa, həmin payda yerləşən mərkəzi sistemin hormonlarının artıqlığına və yaxud azlığına gətirib çıxardır ki, bu da həmin mərkəzin idarə etdiyi orqanda hormonal disbalansı pozur. Belə baxanda sıxıcı olaraq başqa funksiyalarda bəli, poza bilər. Məsələn, özdə o görünmədiyi üçün, heç bir şikayət vermədiyi üçün digər orqan və sistemlərdə problem yaradır. Onu sırf həkim baxır. Məsələn, xəstədir gəlib, kəllənin için əlləmək olmur. Qarın boşluğu deyil ki, əlləyəsən, görəsən orada bir törəmə var. Ancaq gərək MRT elətdirəsən. O da görünsə. O da görünsə, çünki mikroadenomalar ola bilər. Amma şikayətlərindən ola. Məsələn, hipofiz adətən hansı şikayətlərlə gəlir? Məsələn, səhv bax burada bundan ibarətdir. Akromegaliyalı xəstələr gəlir. Boy uzanır, əli yüksəlir. Boy uzanır. Yetkinlik yaşında başlayaq. Yetkinlik yaşında, məsələn, baxırsan ki, ana da kiçikdir, ata da kiçikdir, oğul uzana-uzana gedir və yaxud qız uzana-uzana gedir. Və valideynlər deyir ki, əşi, maşallah, hündür boydur. Və fikirləşirlər ki, bizim nəsildə görəsən kim hündür boydur ki, bu ona çəkib. Əl-ayaq da artıq əl-ayaq da böyür və adətən atalar, analar bununla bir fəxr edirlər. Bu da gecişmiş olur sonra. Bir də görürsən ki, artıq yaş bəlli bir, amma bu uşaq uzana-uzana gedir. Balam, bu qutardı inkişaf mərhələsi, amma uzana-uzana gedir, insan kobudlaşmağa başladı. Onda fikirləşir ki, bəlkə bir həkimə gedim. Həkimə gedir, endokrinoloqa, belə bir ciddi şikayət də yox, yalnız görünüş şikayəti var. Endokrinoloq qapıdan girəndə bilir ki, burada akromegaliya. Artıq.
görsən. Boy hormonunun, məsələn, idari ilə mərkəzdə bir törəmə var. Onun hormonal aktivliyi gətirib boy hormonlarının sürətlə qana ifraz olunmasına, bu da siqnal gedir, sümüklər böyüyür, bədən böyüyür, əzələ kütləsi böyüyür və s. ilaxır. İnsan bir kobud və yaxud əksi, boy balaca olur, uşaq böyümür. Valideyn deyir ki, mən də balacayam, yoldaşım da balacadır, yəqin bu bizə oxşuyur. Dayı demir ki, burada bir mərkəzi sinir sistemində, hipofizdə bir problem var. Və yaxud hipofizin Cushing xəstəliyi, böyrək üstü vəzin. Xəstə gəlir, kökəliyib, aya bənzər üz, gövdə köktü, tüklənmələr, bədəndə striyalar. Bu böyrək üstü vəz mənşəli də ola bilər, hipofiz mənşəli də ola bilər. Adətən hipofiz mənşəli olur. Bəli, sindrom. Burada da artıq belə xəstə üzdən bilinir ki, burada nədir. Amma halbuki xəstə uzun müddət təzyiqdə, hipertoniyadan, kardioloq yanında, terapevt yanında müalicələr alıb, bədənində striyalar var, fikirləşir ki, doğuşdan sonra qalan şeydir. Döşündə striyalar var, deyir ki, əvvəl köküydüm, arıqlamışam, arıq idim, kökəlmişəm, ona görə çatlar əmələ gəlib, heç fərqinə də varmır. Amma halbuki bunun hipofizində bir problem. Doktor, indi bu hipofizdə olan mikroadenomalar hər hansı bir əməliyyatla çətin müdaxiləsi olunan bir yerlərdir. Mümkünatı olan bir şeydir? Əlbəttə, mümkünatı olandır. Bunu adətən neurocərrahlarımız eləyir. Xüsusi ixtisaslı neurocərrahlarımız var ki, beyində transfinoidal burundan girirlər. Əvvəllər tripanats olurdu, o çox problemli problemlə nəticələnirdi. Amma transfinoidal girirlər, burundan girirlər. Çox mikroskopik, mikroskop altında həmin bir neçə dəfə böyüdülmüş şəkildə noxud boyda vəzi eləyirsən bir yemiş boyda. Və onun çox incə alətlərlə onun həmin o mərkəzlərin törəmələrin kəsib götürmək olur. Əlbəttə, burada cərrahiyyədə xüsusilə cərrahdan incəliyi tələb olunur. Nəyə görə? Siz təsəvvür eləyin ki, məsəl üçün, qalxanvari vəzi idarə eləyən mərkəzi götürdün. Nə olur? Artıq qalxanvari vəzi sıradan çıxdı. Bütün maksimum çalışmalısan ki... Sanki kompüter mərkəzidir. Yalnız o düyünü götürəsən. Və düyünü götürdün, bilməlisən ki, bu düyün hansı mərkəzləri idarə eləyir ki, əməliyyatdan sonra da məhz həmin mərkəzlər daim nəzarət altında, həmin orqanlar nəzarət altında saxlansın. Doktor, indi qalxanvari vəz demişkən, ümumiyyətlə, bir az da açıqlama verək bu orqanına. Qalxanvari vəz ətrafı və qalxanvari vəz. Bunların bir-birinə funksiyası, onların törəməsi, onların hər hansı bir xəstəyəkləri barəsində sizdən bir məlumat işləyək. Əlbəttə, baxın, qalxanvari vəz ayrıdır, qalxanvari ətraf vəz ayrıdır. Bunların fərqi... Qalxanvari vəz barəsində çox danışmış ötən verişlərimizdə, mən ona səthi yanaşacağım. Qalxanvari vəz işi nədən ibarətdir? Hormon sintezi olmaq. Bir sıra verilişlərimizdə deyir ki, qalxanvari vəz T3-T4 hormonu sintezi edir ki, bu da maddələr mübadiləsinin təmizlənməsində rol oynayır. Amma bundan vacib, bu daha çox təsir mexanizminə malikdir deyənə əsasən bu qabarıq şəkildə tələfiz olunur. Qalxanvari vəzin S hüceyrələrindən ifraz olunan kalsitanin hormonu həmişə yaddan çıxır. Bu hormonun funksiyası nədən ibarətdir? Orqanizmdə qida ilə qəbul elədiyimiz kalsiumu sümüklərə depolamaq. Yəni, sümükləşmə prosesində birbaşa iştirak edir. Əlbəttə, təsəvvür eləyin ki, 30-35 yaşından sonra hər birimizin, istər qadın oldu, istər kişi xeylaq oldu, sümük depolanmasına ehtiyacımız var. O adam qalxanvari vəz üzərində əməliyyat olunubsa, vəz tam götürülübsə, bu S hüceyrəsi yoxdursa... Osteoporoz başlayır. Əlbəttə, osteoporoz başlayır, onsuz da başlayıb, artır, sürətlənir. Daha çox boşalır, daha çox. Yəni, xəstəlik daha çox vüsət alır. Bax, bu qalxanvari vəzin S hüceyrələri, mən deyərdim ki, düzdür, T3-T4 hormonunun sintezi əvəz edilməzdir. Onun laborator müayinəsi var yəqin ki. Əlbəttə var, əlbəttə var. Sizin mərkəzdə o müayinələr hamısı olur. Bizim mərkəzdə bütün endokrin vəzlərinin hormonları yüksək ixtisaslı, ən son yüksək səviyyədə təyin olunur. Və bax, kalsitanin hormonunun çoxluğu medulyar xərçənglərdə olur. Azlığı isə ya olmur bu qalxanvari vəz tam götürülüb, ona görə də sümükləri depolanma prosesi azalır. Məsələn, sümük sistemi də bir endokrin sistemdir. Hər birimiz bilir ki, sümük əmələ gəlmə problemi var, sümük dağılma problemi var. Yetkinlik yaşına qədər sümük əmələ gəlmə sürətli olur, daha çox olur. Ona görə də bədən inkişaf edir. Yetkinlik yaşından 30 yaşına qədər bu düz xətt üzrə gedir. Tutalım ki, loru dildə 10 hüceyrə əmələ gəlirsə, yeni əmələ gəlirsə, onu da dağılır. Ona görə də inkişaf eyni istiqamət üzrə gedir. Amma 30 yaşından sonra sümük dağılma sürətlənir sümük əmələ gəlməyə nisbətən.
Bunu heç olmazsa azaltmaq olar nəyə əsasən? Düzgün qidalanmaqla, kalsium preparatlarını qəbul eləməklə, günəş vannaları qəbul eləməklə. İndi siz təsəvvür edin, bu adamda qalxanvari vəzdə yoxdur. Nə qədər də kalsium isə, nə qədər də vitamin D-si olsa, bu sümüklərə depolanmır. Depolanmır, bəli. Depolanmır və bu nəticə prosesində itir o, bəli. Hə, bu uzaq nəticələrin sintezi, analizi belə gətirib, belə cərrahlara siqnal verir ki, ay cərrahlar, qalxanvari vəz üzərində əməliyyat eləyəndə çalışın, orqan saxlayıcı əməliyyat eləyin. Çünki bu adamı bu bəladan qutarırsınız, sabah başqa bir bəlaya salırsınız. Bax, cərrah endokrinoloqun, endokrin cərrahın ixtisası budur. Endokrin cərrahın incəliyi budur. Keçdik qalxanvari ətraf vəzə. Doktor, üzr istəyirəm, qısa reklamlarımız var. Baxıb qayıdaq. Qalxanvari ətraf vəz normalda vəzin arxasında yerləşir. Ona görə onun törəmələri, böyümələri, qalxanvari ətraf vəzin xərçəngləri belə maksimum ölçü olsun 2 cm, 3 cm. Yəni o vəzin arxasında qaldığı üçün o görünmür. Tutalım zobun törəmələri, düyünləri görünə bilər. Qalxanvari ətraf vəzin bəzən döş sümüyü arxasında olur çox hallarda. O heç ümumiyyətlə görünmür. Amma onu biz necə bilirik? Baxın, bir çox xəstələrimiz var və ötən verilişlərimizdə də görsətmişik. Qalxanvari ətraf vəzin funksiyası paratormon ilə hormon ifraz eləməkdir. Orada xoş və yaxud bəd xasiyyəli törəmə əmələ gələndə bu hormonlar başlayır çoxlu sintez olunmağa qana. Bu hormonun funksiyası nədən ibarətdir? Allah Teala bunu nədən ötürü yaradır? Paratormon. Bəli. Baxın, bizim yaşamağımız üçün kalsi ionları olmalıdır. Bütün sinir əzələ keçiriciliyi kalsi ionlarının hesabınadır. Ürək əzələsi də onun hesabına vurur. Ətraf əzəlləri də ona görə, bütün daxili orqanların əzəlləri də... Sinapslar ona görə işləyir. Bəli, hamısı ona görə işləyir. Biz bu kalsiumu necə qəbul edirik? Qida ilə. Tutalım, bir adam süd məhsulları az qəbul edir və yaxud tərkibində kalsium olan preparatlar az qəbul edir. Nə oldu? Çatmamazlıq oldu. Və yaxud qəbul edir kifayət qədər, amma D vitamini yoxdur. Adamda çatmamazlıq var, qəbul elədiyi bağırsaqdan sorulmur. Nədisindən çıxır, gedir çölə. Bu halda nə olur? Bədəndə kalsium çatmamazlığı yaranır. Amma bu demək deyir ki, kalsium çatmamazlığı oldu, ölməlisən. Allah Teala insana sümük verir. Kalsiumun depo şəklində həmin sümüklərdə yığılıb. Sümüklərə o deponu yığan qalxanvari vəz idi. Təsəvvür edin, bu yaxdan. Paratormon, bəli. Qalxanvari vəz, bəli. Paratormonun işi nədən ibarətdir? Sümükləri dağıdmaq. Qanda kalsium azdır, paratormon siqnal gəlir hipofizdən. Ki, burada kalsium azlığı var, paratormon başlayır çox sintez olunmağa. Məhz bunun işi sümükləri əritmək. Sümükləri əridəndə, sümükdə depo şəklində, depo şəklində yığılan kalsium keçir qana və həmin əzəllərin sinapslarında iştirak edir. Orqanizm yaşayır. Baxın. Deponu istifadəyə yönəldir. Bəli, əgər bu balans pozulubsa, istər orada şiş nəticəsində, istər D vitamin çatılmazlığı nəticəsində, istər uzun müddət kalsium azlığı qəbul nəticəsində. Nə olur? Hə, bu xəstələr görünmür axı heç. Təkrar müayinəyə getsə, orada bir düyün görür. Bəzən də ultrasəs həkimləri bunu qalxanvari vəzin düyünü kimi nəzərə alırlar. Ultrasəslə çox nadir halda görünür. Burada qanda paratormon yoxlamaq lazımdır. Paratormon da yüksəkliyi ola bilər, D vitamin çatılmazlığına kalsium, amma lap yüksək 800-1000, hə, demək ki, qalxanvari ətraf vəzdə problem var. Xəstələr bu cür xəstələr həmişə əvvəl-əvvəl başlayır əzələ zəifliyindən, giziltilərdən, qıc olmalardan, sonra heç nədən sümük sınıqlarından, dişlərinin qırılmağından. Dişləri qırıldı, gedirlər stomatoloqa. Ki, doktor, mənim dişim kariyes. Stomatolog da deyir, yəqin şirin şey çox qəbul edirsən, ağzı, dişlərin gigiyenasına baxmırsan və yaddan çıxır əsas səbəb. Elə vəziyyət olur ki, dişlər tökülür, qutarır. Elə insanlar var, implant qoydurmaq istəyir, çənə sümüyü də qalmayıb, tutmur. Sümükdə artıq bir şey qalmayıb. Heç nədən durduğu yerdə sınıqlar əmələ gəlir. Və yaxud çox ehtiyatlı adamdır, yeriyəndə də fikir verir, oturub duranda da. Baxırsan ki, yerişində dəyişikliyi başladı, ördək kimi yeriməyə başlayıb. Ağrıları var bir sümüyündə. Gedir travmatolog yanında, uzun illər buna kalsium, D vitamin yazılır. Rast gəlinirmi ilə? Çox. Həqiqətən gizlidir, görünmür axı. Məsələn, xəstə yeriyəndə biz bilirik ki, buna qalxanvari ətraf vəzdə problem var. Verilişlərimizdə çıxartmışıq. İnşallah növbəti proqramlarımızın birində planlaşdırırıq. Bir çox xəstələrimiz var, həmin ördək kimi yeriyib, əməliyyat eləmişik.
1 santimetre, 2 santimetre törəməni götürmüşük. Düzəlir. Aylar keçib artıq xəstə qaçır, toylarda da rəqs eləyir və s. ilaxıra. Sınıqları da yox, şükür Allah. Yəni, bərpa olur əməliyyatdan sonra. Əlbəttə, tam bərpa olur. Yəni, o hormonlar artıq ifraz eləyən törəməni götürürsən, paratormon balansı düzəlir, artıq sümüklərin ərimə prosesi normaya düşür. O da olmalı, normada da olmalıdır, amma miqdarı var. Normaya düşür və artıq sümüklər boşalmamağa başlayır. Əksinə, dolmağa başlayır və sümük möhkəmlənir. O qalxanvari ətrafda hansı törəmə olur ki, nə baş verir? Xoş xəstələrdə ola bilər, bəd xəstələrdə. Adətən xoş xəstələr, 99%, 1% bəd xəstəli törəmələrdə ola bilər ki, həmin hormonların qana çox sintezini, məsələn, zəhərli zoblarda necə toksiki adenomalar olur, bir düyün olur, amma zəhərli düyün başlayır çox ifraz eləməyə. Vəzin ölçüsü balacadır, amma çox ifraz eləyir. Məsələn, bu yaxud gözdən çıxan məqam nədir? Zob. Tutalım, böyük olanda hamı bilir zob. Amma baxırsan, ölçü normaldır. Ultrasəs müayinəsindən də gedir. Ölçülər normaldır. Heç fikirləşmir ki, bunun zobu var. Bir hormonların yoxlamır. Amma bu adamda zəhərli zob var. Ürək döyüntülər var, gedir kardiolog yanında uzun müddət müalicə alır. Əsəbliyi var, tərləmələr var, gedir nevropatolog yanında müalicə alır. Doktor, qısa bir sual verin. Çox üzr istəyirəm. Bax, mən rast gəldiyim məqamlar var da. İnsandır, baxırsan ki, getdikcə arıqlayır. Yəni, doktor, stresim var, doktor, nə bilim, maliyyə sıxıntım var, nəyim var. Baxırsan ki, arıqlayır, artıq suzlaşma gedir də bunda, dehidratasiya gedir, bəli. Bu zaman məqamlardan bəzilərini ultrasəs yoxluyur, deyir, heç nə yoxdur, ged, zobunda problem yoxdur. Belə məqamların, ümumiyyətlə, endokrinoloji məsələlərə, yəni, birbaşa da yəni, qalxanvari vəzi ətrafı və qalxanvari vəzi aidiyyəti varmı? Əlbəttə, baxın, qalxanvari vəzi tək ultrasəs müayinəsindən sənin zobunda yoxdur demək olmaz. Mütləq hormonlar yoxlanmalı, mütləq. Və xəstələrin çaşqınlığı odur. Gəlir doktor, deyirəm, zobu yoxlatdırmışsan, deyir ki, yoxlatdırmışam, ucuz elətdirmişam, neçə dəvə deyib zobun yoxdur. Deyirəm, hormonları yoxlatdırmışsan, deyir, yox. Nəyimə lazımdır ki? Bax, hormonları yoxlayırsan, zəhərli zobu var. Və yaxud çatılmazlıq var. Vəz ümumiyyətlə kiçilib, funksiyasını itirib, hormonal çatmazlığı xəstə şişir. Şişir, gedir dietolog yanına, gedir mədə bağırsaq xəstə, deyir, heç nə yemirəm, şişirəm. Gəlir, yoxlayırıq ki, hormonal çatmazlıq var. Bir dənə eltraksinin yazmaqdan xəstə, bu eltraksin demək, o deməkdir ki, xəstələr, kökələn xəstələr getsin eltraksin açsın. Yəni, insanlarımız xoş deyir belə ki. Yəni, bizim dilimizdən hər bir patologiyanın özünə uyğun yanaşım tərzi var. Ona görə də bu yoxlanılmalı. Qalxanvari vəz ətrafında olan törəmələrin əməliyyat taktikası, əməliyyatda gedişat, yəqin ki, endokrinoloq cərrahlar daha yaxşı bilirlər. Bu nə məqamlar, hansı məqamlara fikir vermək lazımdır? Baxın, qabaq belə bir yanaşım vardı, qalxanvari ətraf vəzdə hiperpleziyalar. Çünki vitamin də yoxlanılmırdı və yüksəkdir. Yüksəklik, fikirləşmirlər ki, burada D vitamini çatmamazlığına görə yüksəlib. Bax, bugün o xəstə əməliyyatların sayı, əvvəllər 4 hormon, 4 qalxanvari ətrafı bəzi böyüyübsə, bunun 3/2-ını kəsirdilər, yarımını qoyurdular. Bu da başlayırdı qıc olmaların əksinə yaranmağına. Və yaxud bir sıra xəstəliklər var, uroloji, prostat vəzinin xərçənglərində qalxanvari ətraf vəz hiperpleziyası olur. Bu xəstə prostat vəzini yoxlanmadan gedir endokrinoloq yanına, görür ki, sümüklə bir dənə də rengen elər, osteoporoz da var, sümüklər boşalıb, hormonlar elər, paratormon yüksəkdir, ged özü əməliyyat elətdir. Əməliyyat elətdir, əsas səbəb prostat vəzinin xərçəngidir, heç xəbəri yox. O qalır orada. Prostat vəzi özü vəzili orqandır da. Əlbəttə, bunlar ümumiyyətlə son zamanlar deyirlər ki, bütün orqanlar endokrin vəzilərdir. Mədə olsun, mədənin özü, hormon sindir. Sekresiyasında iştirak edirlər. Belə məqamlarda bir də bir sual verimsə, bu hormonların bir-birinə əlaqəsi. Bayaq dediyiniz, hipofiz vəzi idarə edir, qalxanvari vəzi və digərlərini. Müəyyən məqamlarda ən çox da rast gəldiyiniz, yəqin ki, qalxanvari vəzi özünün olan törəmələridir də. Belə halda digər hormonlarda hansı dəyişikliklər baş verir? Yəni, söhbət gedir hipofizin özündə, söhbət gedir başqa bir orqanlarda olan hansı patologiyalar rast gəlinir ki, məqam yaddan çıxır, yəni əsas məsələ yaddan çıxır. Bilirsiniz, bu törəmələr, endokrin vəzilərdə olan törəmələr iki növ olur. Var hormonal aktiv törəmələr, var qeyri-hormonal aktiv törəmələr. Məsələn, əgər o törəmə hormonal aktivdirsə, o, bu yaxud qeyd etdiyimiz kimi, qalxanvari ətraf vəzinin hormonu artıq ifraz olunur. Və yaxud qalxanvari vəz hormonu artıq ifraz olunur. Hipofizdə boy hormonu artıq ifraz olunur. Bu, hormonal problemlərin və onun yaratdığı nəticələrlə ortaya çıxardır xəstələn. Amma bir də var, heç bir hormonal aktiv deyil, lap hipofizdə olsun, qalxanvari ətraf vəzdə olsun, qalxanvari vəzdə olsun. Sadəcə bir törəməsi var, heç bir hormonal pozğunluğu yoxdur. Bu, yalnız görüntü olaraq və yaxud beyində olanda görünmür axı, amma ətraf orqanlara
təsir eləyir. Başlayır baş ağrılar əmələ gəlməyə. Xəstədə daimi baş ağrılar, baş gicəllənmə, görmə çarpazının üstündə olduğuna görə görmə çəpliyi əmələ gəlməyə. Xəstə gedir oftalmoloq yanına. Xəstə həkim də baxır, deyir gözündə bir şey, amma çəp görür xəstə. Bir dənə yoxlayanda ki, hipofizində bir törəmə var, oturub görmə çarpazının üstündə sıxır siniri, keçiriciliyi pozur, görmə çəpliyi əmələ gəlir. Bu, məsələn, hormonların yoxlayırsan, heç bir problem yoxdur. Bu, artıq MRT eləyəndə görsən ki, orada bir törəmə var. Burada mexaniki təsir aradan götürməkdən ötürü əməliyyat mütləq vacib. Qalxanvari vəz olsun. Böyük bir törəmədə heç bir hormonal aktivliyi yoxdur. Ultrasəs müayənəsi də eləmişsən, xoş xəstəlidir. Biopsiya da eləmişsən, heç bir problem yoxdur. Boğursa, nəfəs borusunu sıxırsa, boğulma verirsə, daimi boğulma, hərdən olan boğulma, daimi boğulma. Yemək güclüyü verirsə, yemək, bir də görsən, xəstə şikayət edir ki, yemək yiyəmirəm, buradan keçmir, ancaq yerə su içəm, endoskopi elətdirirsən ki, kənardan sıxan bir törəmə var. Bir dənə kompüter tomografi edirsən ki, qalxan vaxtı üzdə görünmür, arxada bir düyüm var, yemək borusunu sıxır. Nəfəs borusunu elə də sıxa bilmir, çünki qığırdaqdır, yemək borusu yumuşaqdır, möhkəm. Sıxır, yemək yiyəndə orada bir xaricdən maniyə var, mütləq əməliyyat edib. Udqulanda hiss edilir. Maniyəni aradan götürürsən ki. Yəni, cərrah endokrin cərrahiyyənin üstünlüyü oradadır ki, burada iki cür əməliyyatlar var. Bir, mexaniki təsiri aradan götürməkdən ötürü, bir, hormonal aktivliyi aradan götürməkdən ötürü. Əgər problem mexaniki təsirdən ibarətdirsə, mütləq orqan qoruyucu əməliyyatlara getməlisən. Yox, hormonal aktivliklə nəticələnirsə, müayənə etmirsənsə, xoş xəstəlidirsə, yalnız hormonal aktiv törəməni götürməlisən, yəni vəzə əl vurmamalısın. Yəni vəz özü qalmalıdır ki, işin gəldikdə davam eləsin. Bu vəzə ehtiyacımız var, hormonlarına ehtiyacımız var. Doktor, bax, belə ümumiyyətlə yazmışıq da, bu ümumiyyətlə ən vacib olan vəzlər var. Bir də köməkçi vəzlər deyərdir. Mənim aklıma belə bir cavab gəldi. Bu dil altı vəz, çən altı vəz, nələr. Bunlar indi başqa ixtisas sahiblərinə aid olan vəzlərdir. Bunların da bir endokrin məsələlərdə bir rolu var yəqin ki. Yox, bunlar daxili sekresiya vəzləri. Bunlar tüfür, məsələn, çənə altı vəzdir, tüfürcək vəzlərdir. Bunların funksiyası tüfürcək ifraz eləmək. Bu, qana keçmir. Məsələn, ağzı iç sulatmaqdan ötürü. Göz yaşı ifraz. Bu, məsələn, gözü qurumamaq. Gözünə də vəzlər var. Və bunlar sırf qana keçmir. Endokrin vəzləri isə hormonlar mütləq qana keçir və o qana keçməndən onların təsir mexanizmi var. Onlar mütləq təsir edir hansısa orqanlara, hansısa biokimiyyə proseslərdir. Keçək biz böyrək üstü vəziyyə. Bu böyrək üstü vəziyyə, mən deyərdim ki, ən çox yaddan çıxan problemləri, belə desək, biz də rast gəlirik, dermatolog kimi müəyyən dəridə problemlər olur. Nə deyə bilərsiniz, böyrək üstü vəzilərin yaddan çıxan məqamları, onların törəmələri, onların funksiyaları nədir, bir arayış verək zəhmət olunca. Baxın, böyrək üstü vəz həqiqətən gözdən qaçan bir balaca bir orqandır. Böyrəyin üstündə yerləşir. Qabırqalarla, qarın boşluğu ilə əhatə olunub. Heç törəmələri, böyük törəmələr olanda belə çox nadir halda əllə müəyyən olunur. Ancaq gərək bir kompüter tomografiya və yaxud çox ixtisaslı ultrasəs mütəxəssisi olsun ki, bilsin ki, böyrək üstü vəzdə nə törəmə var. Böyrək üstü vəz nə inir? Hormon sintezi eləyir. Qabıq maddəsi var, beyin maddəsi var, bunları açıq-aşkar demirəm. Hər birinin özünə məxsus hormonları var, hər bir hormonun özünə məxsus. Amma ümumi genel götürsək, böyrək üstü vəzin funksiyası bədəndə təzyiqi stabilləşdirməkdir. Təzyiqi. Təzyiq qalxanda salmaq, azalanda artırmaq. Böyrək üstü vəzin funksiyası budur. Təsəvvür eləyək ki, 4 adamın birində təzyiq var. Və bu təzyiq olan insanların 10%-ində özləri də bilmirlər böyrək üstü vəzində problem var. Hətta bu qədər? 10%-ində. Çox deyə insanlar təzyiq. Əlbəttə çox. 4 nəfərin birindən götürsək, 4000 adamın minində təzyiq var. Təzyiq. Yetkin yaş insanlardan gelir söhbət. Bu 1000 adamın 10%-i 100 nəfərdir. 100 nəfərində böyrək üstü vəzində problem var, xəbəri yoxdur. Təsəvvür edirsiniz. Ola bilər, məhz xəbəri yoxdur, problem var o demək deyil, orada cərrahi problem var. Yox. Funksional problem. Funksional pozğunluğu var ki, bu var. Böyrək üstü vəz, məsələn, Cushing xəstəliyi. Cushing xəstəliyi böyrək üstü vəzin kortizon hormonunu çox ifraz eləməkdir. Bu nədir? Xəstələr şişir, kökəlir. Bu yaxın söhbətimizin əvvəlində qeyd etdiyimiz kimi striyalar əmələ gəlir, şırımlar əmələ gəlir. Xəstə yalnız quruluş formasını dəyişəndən sonra, aya bənzər forma alandan sonra gəlir həkimə. Amma bu, ən axırıncı məqamdır. Bəli, görürəm, allarında səpki olurdu. Neçə illərdir bunda bu problem var. Saç tökülməsi var, yaraları geç sağalır, dərində səpkilər əmələ gəlir.
əllər, ayaqlar incəlir, ətraf kökəlir, əllər, ayaqların əzəlləri atrofiyalaşır. Və bu xəstələrin immun sistemi zəifləyir. Görün, illər keçir, son o formaya alandan sonra gəlir həkimə. Və bunlardan ən aqressiv olan feoxromatostomalardır. Onlar, məsələn, hər hansı bir stresdə xəstələr 200-dən yuxarı olur təzyiq. Gəzirlər və bilmirlər. Yoxlayırsan ki, böyrəkli vəzdə... Mikro nəsidir? Bəli, ya mikro olsun, ya makro olsun, fərqi yoxdur. Doktor, keçək mədəaltı vəziyyə. Yəni, mədəaltı vəzinin ümumiyyətlə, xəstəlikləri, nəzərdən qaçan xəstəlikləri, nəzərdən qaçan törəmələri, ümumiyyətlə, istər xoş, istər bəd. Bu haqda nə deyə bilərsiniz? Mədəaltı vəzin törəmələri, mədəaltı vəzin funksiyası nədir? Endokrin vəz olaraq deyirəm. Bəli, əlbəttə. İnsulin ifraz eləmək. Bilirik ki, insulin azlığından və yaxud keyfiyyətsizliyindən şəkərli diabet yaranır və bu barədə çox verilişlərimizdə danışmışıq. Mədəaltı vəzin quyruq hissəsində beta hüceyrələr var ki, insulin ifraz eləyir. Orada xoş xassəli və yaxud çox nadir halda bəd xassəli törəmələr ola bilir. İnsulin ifraz eləyən, insulinoma. Mədəaltı vəzdə insulin ifraz, həddən artıq insulin ifraz eləyir, törəmə var. Qana həddən artıq insulin ifraz eləyir, qanda şəkəri salır. İnsan nə qədər yiyir, şəkəri salır, şəkəri salır, kollapsa düşür. O qədər insan var ki, deyir, yeməsəm dura bilmirəm, acından ölürəm. Baxın, bu insanlar fikirləşməlidirlər ki, bunlarda mədəaltı vəzdə bir xoş xassəli və yaxud bir bəd xassəli törəmə ola bilər. Mütləq endokrinologa gəlinməlidir. İnsulin yoxlanmaya, insulin həddən artıq çoxdursa, demək ki, mədəaltı vəzin quyruq hissəsində onu ifraz eləyən bir törəmə var. O halda bunun heç bir dərmanla müalicəsi yoxdur, cərrahi müalicədir. O törəmə kəsilib. Kəsilib götürülür. Bəli. Doktor, üzr istəyirəm. Qısa reklamımız var. Baxıb qayıdaq yenə. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Hormonal aktiv törəmə deyirsən, tutalım feoxromatostoma. Böyrək üstü vəzdə metanefrin, normotenefrin ifraz eləyən adrenalin törəmə var, təzyiqi qaldırır. O törəməni götürən kimi təzyiq düşür. Anesteziolog yüksək ixtisaslı olmalıdır ki, təzyiq qaldırdınız. Endokrinolog ixtisaslı olmalıdır ki, əməliyyatdan əvvəl sonrakı günlər onların nəzarətini saxlaya bilsin. Və yaxud zob, zəhərli düyündür. Düyün götürülən kimi nəbz düşür. Qalxanvari ətraf vəz. Ən maraqlısı budur. Paratormon gəlir 1000-2000. Əməliyyat vaxtı götürürük, 15 dəqiqə qanda yoxlayırıq, düşür normaya. Düşür normaya. Bu qədər, baxın. Bu qədər kəskin reaksiya verir. Və o ilə də əməliyyatın keyfiyyətini bilmiş oluruq. Götürürük, birbaşa əməliyyatda yoxlamaq olur. Birbaşa əməliyyatda 15 dəqiqə sonra qanı göndərir laboratoriya, paratormon norma gəldisə, deməli cərrah mişənə düşüb, onu götürüb. Çünki ola bilsin, dördü də böyüyüb. Çox orqana ziyan verməməkdən ötürü bir tərəfdən girişim edirsən, müayinələr nəticəsində, o biri tərəfə toxunmursan. O qalxanvari ətraf vəzi götürürsən, amma görürsən ki, paratormon düşmədi. Demək ki, əsas paratormonu götürməmsən, əsas qalxanvari ətraf vəzi götürməmsən. Ən gözəl bizi sevindirici hal orada götürür, düşür, təsəvvür 2000-dən düşür 15-ə, 20-ə. Demək ki, biz lazım olanı götürmüşük. Onda artıq cərrahın üzünə baxmaq üzünə lazımdır. Baxmaq. Sevincinin həddində də olmur. Olmur, əlbəttə elədir. Və gedişmiş xəstələrlə necə davranış qaydaları? Ümumiyyətlə, dediyi bir sahərdən ki, məsələlər var, gecikirlər. Əlbəttə, məsələn, gecikmiş xəstə nə qədər həkimə gec gəlsə, onun əməliyyatdan qabaq, əməliyyatdan əvvəl xəstəxanada yatma sürəsi artır. Çünki bu endokrin vəzlərdə əməliyyat eləyərkən mütləq onu normallaşdırıb hormonal balansı sonra əməliyyata gətirməlisən ki, krizə düşməsin. İstər qalxanvari vəz olsun, istər böyrək üstü vəz olsun, istər... Terapiya ehtiyacı var. Mütləq, mütləq. Bu hormonlar stabilləşməlidir ondan sonra. Xəstəyə individual yanaşmaq lazımdır. Filan kəsdə belə idi, mütləq bunda da belə olacaq yox. Bəli, ona görə tildə 2 vur 2. Bəli, 2 vur 2 deyil. Zob deyir, zob. Nə oldu doktor, filan kəs zob operasiya elədi, heç bir problem olmadı, filan kəs zob operasiya elədi, xəstə öldü. Nəyə görə? Xəstəyə deyirsən ki, zob var, 15 dəqiqə qutarsan, zob var, 5 saat əməliyyat çəkir. Çəkir. O dərəcədə çəkə bilər mi? O dərəcədə, xərçənglər var, diseks edirsən, çəkirdə 3 saat, 5 saat, iki tərəfli. Yemək borusundan invaziya var, traxiyaya invaziya var, rekonstruktiv əməliyyatlar edirsən, zobdan da əməliyyat edirsən, ha? Bax, gör nə qədər iş görürsən. İş böyümüş olur. Əlbəttə, bunlar hamısı eyni ola bilməz. Düzdür, bu tibbi mariflənmə verilişləri artdıqca,
insanlar baxırsan ki, məsələn, 10 il bundan qabaq həkim pasientlər deyil. Bəli, həkim deyil. Həqiqətən bu məsələn sevinirik, xalqımızın yerinə sevinirik ki, artıq insanların xəstəliyə, bunun ağırlaşmalarına, bunun müalicəsinə, həkiminə yanaşım tərzi dəyişib. Doktor, ümumiyyətlə bəs hər şeydən danışdıq. Bir qadınların da bir problemləri olur. Aydın məsələdir ki, bu yumurtaqlarda olan hər hansı törəmələr və yaxud istər xoş, istər bəd, bu zaman ginekoloji müayinələrin çoxluğu, ginekoloqların yanına müraciətlər endokrinoloq yaddan çıxır. Mən özüm rast gəlmişəm bəzi hallarda ki, belə işlərlə çox vaxtı insana deyirsən ki, yumurtaqları yoxlamaq lazımdır, falikometri olmalıdır və yaxud nə olmalıdır, nə iş görməlidir. Birbaşa ginekoloji, ginekoloqun yanına gedir. İndi ginekoloq nə deməsin, sadəcə olaraq bir tandem pozulur yenə burada. Hansı törəmələrdir ki, qadınları narahat edib daha böyük fəsadlara gətirib çıxarda bilər? Bax, bu da gözəl sualdır. Həqiqətən, bax, yumurtalıqlar da endokrin vəzlər. Çox insanlar var sonsuzluqdan, kökəlmələrdən, tüklənmələrdən, saç tökülməsindən, əziyyət çəkirlər. Və ilk olaraq müraciət elətdiyi kim olur? Heç ağlına da gəlmir ki, endokrinoloq yanına gedim, gedir ginekoloq yanına. Əgər ginekoloq savadlıdırsa, həqiqətən görürsə, burada endokrin pozğunluq var, mütləq onu yönləndirir endokrinoloqa. Yox, əgər bu sahədən ixtisası zəifdirsə, tutalım, görür ki, xəstədə polikistoz var. Sindrom Şteyn-Levental. Uşaq, qadın hamilə qala bilmir. Kökəlir, tüklənmələr əmələ gəlir. Amma tüklənmə əmələ gəlibsə, demək bunda kişi hormonları artıqdır da. Ən azından göndər bunu bir endokrinoloq yanına. Terapevt endokrinoloq yanına baxsın. Və yaxud əməliyyat eləyir. Götürür gözəl cərrah, əməliyyat eləyir. Əməliyyat eləyirsən elə. Bu yumurtalığı niyə hamısını götürürsən? Axı bu yazılıdır. Çox rast gəlinir, doktor. Həqiqətən, götürürlər heç nədən. Yumurtalıqda məsələn, sklerokistoz olur. Folikullar gəlir, qabıq maddiyə çatır, partlamır. Bilirik ki, ovulyasiya nədir? Yumurtlama, partlama. Qraf qovucuq əmələ gəlir, o partlayır və aybaşı hər ay 28 gündən bir, orta hesabla deyirəm, əmələ gəlir. Lakin sklerozlaşanda qabıq maddəsi bu yumurta hüceyrəyə gəlir, qabığa çatıb partlaya bilmir. Qabıq incə deyil, qalındır. Və hər ay yığılır, polikistoz əmələ gəlir. O qədər polikistoz əmələ gəlir ki, yumurtlama prosesi olmur. Yumurtlama prosesi olmadığına görə sonsuzluq əmələ gəlir. Başqa orqanlarda da dəyişir. Əlbəttə, bu halda pazvari rezeksiya. Və yaxud o düyünləri yandırmağı, laparoskopik girdin yandırmağı, yumurtalığı saxlayırsan nazik ki, ondan sonra bir çox xəstələrimiz var ki, həqiqətən övlad gətirir. Övlada gətirmiş olur. Yəni, tək polikistoz və dan başqa da yəqin yox, müxtəlif törəmələr var ki, hansı ki yumurtalıqda... Əlbəttə, yox, yumurtalıqda düzdür, məcbur deyir ki, mütləq endokrin bir dəyişiklik olsun. Dermoidni kistalar ola bilər və yaxud elə-belə kistalar ola bilər, xoş və bəxt xəstəli törəmələr ola bilər. Bunlar tamam ayrı şey. Yox, amma endokrin pozğunluq varsa, mütləq burada endokrinoloq araya girməlidir. Əməliyyatına gələndə məsləhətdir cərrah endokrinoloq, yaxşı ginekoloqla əməliyyat eləsin ki, daha yüksək nəticə alsın. Doktor, ümumiyyətlə, bax, bu dediyimiz bu dirijurada, belə deyək, bu idarə edici yuxarıdan aşağı orqanları bir-bir hormonal olaraq saydıq, onlar haqqında gözəl konsultasiya elədiniz, məsləhətlər verdiniz. Praktikamızda rast gəlinən ən çox endokrinoloji törəmələr, endokrinoloji cərrahiyyə ehtiyacı olan problemlər hansılardır? Təbii ki, ən çox qalxanvari vəz problemlər. Bu tək bizdə deyil, bütün dünyada belədir. Ümumiyyətlə, endokrin vəzlər içərisində onun cərrahiyyəsi baxımından ən çox zob əməliyyatlarıdır, qalxanvari vəz əməliyyatları. Ona görə də bizi çox zaman endokrin cərrah kimi yox, tireoidoloq kimi. Zob cərrahı kimi tanıdır. Tək bizdə deyil, bütün dünyada belədir. Bütün dünyada belədir. Yəni, bu qalxanvari vəzin bu qədər çox olması, yəni problemlərin çox olmasının səbəb nədir? Yəni, ekologiyadır, stresdir? Hər biri. Yəni, qalxanvari vəz necə ki, bütün orqanizmin dirijorudur. Hər şey üz üstünə. Hər şey öz üzərinə götür. Ona görə ən çox zədələnən orqandır. İstər hormonal, istər struktur. Digər yaşayış tərzidir, ekologiyanın pozulmasıdır, insanların yanlış yerə qorxudulmağıdır, günəş şüalarından qorunmaq və s. Kənd həyatının şəhər həyatına keçməkdir, insanların açıq havada yox, ofis şəraitində işləməkləridir, az hərəkətlilikdir, təbii qidaların süni qidalarla əvəz olunmağıdır, həddən artıq yemələrdir, idmandan az istifadə olunmaqdır. Bunlar hamısı endokrin vəzlərin xəstəliklərinə gətirib çıxardır ki, burada da təbii ki, cərrahi
profildə özünə məxsus yer tutur. Yerini tutur. Bəli. Doktor, bu gözəl belə desək müsahibə yox, bu artıq bir konsultasiya oldu. İnanmaram ki, tamaşaçılar buna baxmasın və bunu nəzərdən qaçırsın. Çünki Sadiq doktorun belə də bu cür məsləhətini, konsultasiyasını bəlkə də öz mərkəzində belə ala bilməzsiniz. Bu gözəl məsləhətlər sizə verdi, hörmətli tamaşaçılar. Son olaraq ümumiyyətlə tamaşaçılarımıza, pasientlərimizə sözünüz nədir? Buyurun. Yəqin ki, bu var da. Var, əlbəttə var. Bizim pasientlərimiz, bizim xəstələrimiz, bizim həmvətənlərimizdir, bizim analarımızdır, bacılarımızdır, qardaşlarımızdır, atalarımızdır, analarımızdır. Mən xalqımıza nə tövsiyə edərdim? Xalqımıza tövsiyə edərdim ki, ilk növbədə sağlamlıqlarına fikir versinlər. Hörmətli tamaşaçılar, bizə düşən odur ki, Sadiq doktora təşəkkür edək gəlişinə görə. Yenə də düşünürəm ki, sizin görüşünüzə gələcək, yenə də öz məsləhətlərini əsirgəməyəcək. Aydın məsələdir ki, belə səmimi çıxışdan sonra mənə qalan yenə də Sadiq doktor yenidən sizə təqdim eləməkdir. Verilişimizin qonağı, tibb üzrə fəlsəfə doktoru, endokrin mərkəzin təsisçisi, baş həkimi, endokrin cərrah doktor Sadiq Bəbirov idi. Sağ olun, sağlıqla qalın. Əsas odur ki, canınıza şükür verin.